Baş prokurorluqda aparılmış araşdırmalarla Jamaz Info xəbər portalında kütləvi informasiya vasitələri haqqında Azərbaycan Respublikası qanununun tələblərinin kobud şəkildə pozulmaqla Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qəsdən öldürülməsi faktı üzrə həyata keçirilmiş istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri barədə Daxili İşlər Nazirliyi və Baş prokurorluğun mətbuat xidmətləri tərəfindən ictimaiyyətə ətraflı məlumat verilməsinə, eləcə də sensasiya naminə reallığı əks etdirməyən məlumatların yayılmaması məqsədi ilə aidiyyatı qurumların mətbuat xidmətləri ilə dəqiqləşdirilmələrin aparılması tələb edilməsinə baxmayaraq, ayrı-ayrı vaxtlarda müxtəlif başlıqlı məqalələrdə qəsdən və qərəzli şəkildə həqiqətə uyğun olmayan istintaq araşdırmalarının maraqlarına zidd olmaqla cəmiyyətdə yanlış fikrin formalaşdırılmasına xidmət edən yalan məlumatların həmçinin yayılması qanunla qadağan edilməklə ictimai fikirdə çaşqınlıq yaranmasına səbəb olan informasiyaların məqsədli şəkildə yayılması müəyyən edilib. Bu barədə Baş prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Qeyd edilənlərlə əlaqədar saytın təsisçisi və baş redaktoru İbişbəyli Fikrət Fərəməzoğlu Baş prokurorluğa dəvət edilərək prokurorluq haqqında Azərbaycan Respublikası qanununun tələblərinə müvafiq olaraq kütləvi informasiya vasitələri haqqında qanunun 10-cu maddəsinə əsasən yalan və qərəzli yazıları yaymaq məqsədi ilə kütləvi informasiya vasitələrindən istifadə olunmasına yol verməməsliyi diqqətinə çatdırılmaqla gələcəkdə belə xarakterli, qərəzli və qanunvericiliyin tələblərinə zidd məlumatların yayılmasının davam ediləcəyi təqdirdə barəsində cinayət məsuliyyəti də daxil olmaqla qanunvericilikdə nəzərdə tutulmuş daha ciddi tədbirlərin görüləcəyi barədə rəsmi xəbərdarlıq edilib. Azərbaycanda fevralın 9-una təyin edilmiş növbədənkənar parlament seçkilərində indiyə qədər 112 beynəlxalq müşahidəçi akkreditasiyadan keçib. Bunu Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahov komissiyanın bugün keçirilən iclasında deyib. Pənahov bildirib ki, müşahidəçilərin akkreditasiyası davam edir və bu rəqəm artacaq. Komissiya sədri qeyd edib ki, Türkiyə, Belarus, Moldova və digər bir sıra ölkələrin mərkəzi seçki komissiyalarının sədrləri seçkilərdə iştirak edəcək. Məzahir Pənahov əlavə edib ki, yerli müşahidəçilərin sayı 30.231 nəfərə çatıb. Onlardan 1012 müşahidəçi mərkəzi seçki komissiyasında, 29.219 nəfəri isə dairə seçki komissiyalarında qeydiyyatdan keçib. Yanvarın 21-də Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Gürcüstan Müdafiə Naziri İrakli Qaribaşvilinin dəvəti ilə Tbilisi şəhərinə səfərə yola düşüb. Müdafiə Nazirliyinin mətbuat xidmətinə istinadla xəbər veririk ki, səfər çərçivəsində nazir qonşu ölkənin hərbi və siyasi rəhbərliyi ilə keçiriləcək görüşlərdə ikitərəfli əməkdaşlığın perspektiv istiqamətləri, beynəlxalq və regional təhlükəsizlik məsələlərini müzakirə edəcək. Interpolun sabiq rəhbəri 13 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Rüşvət almaqda ittiham olunan Interpolun sabiq rəhbəri Men Xunveya Çində məhkəmənin qərarı ilə 13 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Bu barədə Çinin mərkəzi televiziyası məlumat yayıb. Qərardan apellyasiya şikayəti verilməyib. Qeyd edək ki, 2018-ci il sentyabrın 29-undan sonra Çində olan Xunveya ilə əlaqə kəsilib və Fransa hüquq mühafizə orqanları araşdırmalara başlayıblar. Çin hakimiyyəti isə bəyan edib ki, Xunveya rüşvət almaqda şübhəli sayıldığı üçün saxlanılıb. O, ötən il iyunun 20-sində məhkəmədə 2 milyon dollar rüşvət aldığını etiraf edib. Interpolun sabiq rəhbərinin həyat yoldaşı və iki övladı mayın 2-sində Fransadan siyasi sığınacaq alıb. Bugün Ermənistan parlamentində iclas zamanı dava düşüb. Qanuni oğru mövzusu parlamentdə münasibətlərin aydınlaşdırılması üçün bəhanə olub. Müstəqil millət vəkili Arman Babacanyan kürsüdən çıxış edərək çiçəklənən Ermənistan fraksiyasının üzvlərini həmkarı Gevorg Petrosyanın danışığına görə üzr istəməyə çağırıb. Petrosyan daha əvvəl Ədliyyə Naziri Rüstəm Badasyana təkcə qanuni oğrularla deyil, üç hərflə təsvir edilə bilən insanlarla da mübarizə aparmağı tövsiyə edib. Petrosyan bununla erməni dilində ləyaqətsiz bir sözə işarə edib. Çıxışını bitirən Babacanyana çiçəklənən Ermənistanın bir neçə deputatı yaxınlaşıb və onlar mübahisə etməyə başlayıblar.
Spiker Ararat Mizoyan, Çiçəklənən Ermənistandan olan 4 deputatı Canibek Aryapatyan, Artur Dalvakyan, Araik Agababyan və Gevorg Petrosyanı iclasdan kənarlaşdırıb. Պատգամավորները այստեղ խոսում են մի ձևով, հերթագրվում են ամբյոնից խոսում են։ Պատգամավորները զբաղեցրեն իրենց տեղերը, բոլոր զբաղեցրեք ձեր տեղերը, լիստը շարունակվում է։ Ermənistan mətbuatı baş nazir Nikol Paşinyanla bağlı sensasion məqaləni üzə çıxarıb. Bu barədə məlumatı İrəvanın Politikam saytı yayıb. Sayt Paşinyanın jurnalist işləyərkən Ermənistanda o vaxtlar ən məşhur Mollak qəzetindəki yazısını arxivdən taparaq ictimailəşdirib. 11 fevral 1998-ci ildə Nikol Paşinyan Ermənilər və Azərbaycanlılar Xoşbəxt Xalqlar başlığı altında çıxan məqaləsində ermənilərin düşüncə tərzində problemlər olduğunu bildirib. O yazıb ki, bu düşüncə pozğunluğu söhbət günahsız azərbaycanlı və türklərin öldürülməsindən gedəndə özünü daha açıq bir üzə verir. Paşinyan məqaləsində qeyd edir ki, Bakıda günahsız öldürülən insanlar qarşısında baş əyir. 20 yanvar günü mən bakılıları bir dəqiqəlik sükutla yad etdim deyə məqalədə bildirilir.